Mamet və Məmməd adları ümumiyyətlə Sovet dövründə tərif olunaraq meydana gətirilmiş adlardan bir qismidir. Və ona görə də ki, bu dini ad olduğu üçün, məsələn, Abdullah sözünü tutaq ki, Neymətullah, nə bilim, Abdullah, Beydullah, belə adların axırda hıları çıxaraq ki, Allah adı işlənməsin deyə, məsələn, Abdullah yazıblar. Nəsrullah, məsələn, tutaq ki, Abdullayev. Əslində bu, o yev də olursa, Abdullahov olmalıdır. Və həmçinin Mamet Məmməd adlarını da Məhəmməd adının, daha doğrusu Muhammed adının, Həzrət Peyğəmbərimizin, salavatullahın ismidir bu. Və bu tərif olunaraq, deyək ki, bu Mamet və Məmməd şəklinə düşübdür. Bunun həqiqətən də bu qərarı mən alqışlayıram və düzgün məsələdir. Bunu daha yaxşı olar ki, başqa isimlərə də bunu şamil etsinlər. Çünki tərif olunmuş adlar tək Mamet və Məmməd adlar deyil, digər ad və soyadlar da var. Hətta tək din adlar da yox, xarici ölkələrdən xarici isimlər götürüb qoyurlar insanlar övladlarına və onları da tərif edərək qoyurlar. Təəssüf olsun ki, bu qeydiyyat şöbələrində də bunu tərif olunmuş formada da qeyd edirlər. Bax, bunların gərək qarşısı alınsın. Ümumiyyətlə, ad və soyad məsələləri ciddi məsələdir. Bundan bağlı elə çoxdan da müzakirələr gedir, ancaq təəssüf olsun ki, hələ bir ciddi qərar yoxdur. Məsələn, bu Ovyev sonluqlarının atılmasıyla bağlı ciddi bir qərar qəbul edilmək lazımdır. Çünki hələ də insanlar övladlarına o soyadları yazdırırlar və əksəriyyəti də deyək ki, onu fərqinə varmadan edirlər. Ancaq bu, artıq da bu ləğv edilməlidir, buna bir ehtiyac yoxdur. Sonluqlar da, soyad sonluqları da məlumdur, bunlar da təklif olunub, deyinib. Deyək ki, soy, cil, lili şəkildə artırılaraq, məsəl üçün, bu cür ola bilər. Ancaq təbii ki, isim övladlarına verərkən insanlar gərək bunu dərin mahiyyətini və mənasını ehtiva etdiyi mənanı düşünsünlər. Bu dinimizdə də buyurulur ki, Peyğəmbər buyurur ki, övladlarınıza yaxşı adamların adını qoyun ki, o adlar çəkiləndə yaxşı insanlar da xatırlanmış olsun. Və həmçinin də Həzrət Peyğəmbərin adını da Muhammed şəklində insanlarımız öz övladlarına verə bilərlər. Əslində, Məhəmməd adı da tərif olunmuş bir sözdür. Düzdür, bu Anadolu türklərində də Mehmet formasında tərif olunur. O da tərif olunmuş formadadır. Yaxşı olar ki, bunu orijinal formada madam ki, bu Peyğəmbərin adıdır verilir. Gərək bunu tərif etmədən Muhammed şəklində də insanlar öz övladlarına verə bilər. Adın insanın həyatına və taleyinə çox böyük təsiri var. Bu elmlə məşğul olan xüsusi mütəxəssislər var ki, müəyyən vaxtlarda o deyək ki, adlar verilir uşaqlara, insanların övladlarına. Müəyyən vaxtlarda deyək ki, hansısa bir bədbəxtliklə onlar üzləşirlər. Çünki bu bir elmdir. Yəni adın Həzrəti Peyğəmbər də buyurub, İslam mənbələrində də var ki, övlada ad qoymağın özü böyük bir məsuliyyət tələb edir və valideynin də bu müstəsna boynundakı bir haqlardan biridir. Ki, insan ömür boyu ona verilmiş ada görə əziyyət də çəkə bilər, xoşbəxt ola bilər. Həmçinin onun taleyinin formalaşmasında, bunun bir tərəfi astronomiya və astrologiya gedir çıxır, insanın taleyinin formalaşmasında ki, keçmişlər, münəccimlər bu işlərlə məşğul, nücum elmi məşğul olurdu və ona görə insanların onlara verilmiş adlarının da onların gələcək taleylərinin formalaşmasında çox böyük, önəmli rolu var. Bax, bu baxımdan ada elə bir təsadüfi məsələ kimi yanaşmaq olmaz. Ad verərkən bunun hamısı düşünülməlidir. Tutaq ki, həyatda mənfi bir iz qoymuş adamın adını insan övladına verər. O niyyətlə ki, sırf baxmayaraq ki, başqa adlar da var o adda, amma sırf o niyyətlə ki, həmin o pis adamın adını versin, həqiqətən də o uşağın taleyinin gələcəyində həmin o mənfi təzahürlər özünü göstərə bilər. Və yaxud da yaxşı insanların adını qoyanda, yaxşı insanların o təəssüratı o insanın taleyində bir üzə bilərlər.